günah etməmək, tövbə etməkdən asandır. Ən böyük günah odur ki, günahkar onu kiçik saysın. Allahın nəzərində ən böyük günah onu edən şəxsin həmin günaha israr etməsidir. Günahların ən pisi onu edən adamın həmin günahı kiçik saymasıdır. Mən o kəsə təəccüblənirəm ki, günahın acı nəticəsindən qorxduğu halda yenə də günah edir və Allahın ona əcr və savab verməsinə ümidi var, lakin tövbə və əməl etmir. Hər kim Allah yanında olduğu məqamından xəbərdar olmaq istəsə, günahla üz-üzə gəldikdə Allahı yad edib etmədiyinə baxaraq məqamından xəbərdar ola bilər. Ən gözəl ibadət günahdan çəkinməkdir. Hansı gün ki, İnsan günah etmədi, o gün onun bayramıdır.